Model test. Model testlər, bəli. Hayır. Deməli, nöqtəli üsyan yoxdur, yox. Nöqtələrdən sonra mix testə baxırıq. Nöqtələrdən sonra mayyəli əvəzliyi gəlib. İkinci nöqtələrdən sonra da color gəlibdir. Yox, tamamda. Nöqtələrdən sonra bir tərəfdə əvəzlik gəlibdir, bir tərəfdə isim gəlibdir. İstifadə edərək. Bəli, sənin doğum günündən istifadə edilir bu uşaq. Nöqtələrdən sonra isim gəlibdir. İsimli yiyəlik hansıdır onlardan? X, bəli, X bitişik olan D variantı getdi, C variantı getdi. İndi gəlirəm birinci tərəfə. May gəlibdir, yiyəlik əvəzliyi. A variantında itdən sonra, it gəlibsə cümlənin əvvəlində, o şəxs əvəzliyi adlı xaldadır və ondan sonra xəbər gəlməlidir. Amma burada yiyəlik əvəzliyi gəlib getdi. E variantında itdən sonra birbaşa isim gəlməlidir. E də getdi. Qaldı B variantı. Aydındırmı? X-dən sonra isim gəlməlidir. X. Özündən sonra isim. Hələ birdəyik. X-dən sonra isim gəlməlidir. Amma ortada sifət də gəlib onu təyin eləyə bilər. Yaxşımı? Başa düşdük birinci testi. İndi 2-yə. Bax, gör 2-də nə deyir? Cavabda deyir ki, he is a lawyer. Lawyer hüquqşünasdır. Hüquqşünasdır. Deməli, nə soruşubdur? Peşəsini, canlılarla peşəsini soruşduqda nə işlənəcəkdir? What işlənəcəkdir? Bəli, D variantı doğrudur. 3-də nöqtələrdən sonra flower sözü gəlibdir. Baxın, nöqtələrdən sonra flower sözü gəlibdir. Nə deməkdir? Gül. O forever'dır. Flower gül. Sayılan tək isimdir. İndi özündən sonra sayılan tək isim istəyənlər hansılardır? Each, every. Sağ ol. Each, every. Both hər ikisi deməkdir. Cəm istəyəcək. All da sayılanlarla işlənirsə cəmlənməlidir. 1, 2, A variantı. İndi baxıram. Ted's grandmother nə deməkdir? Aha, Ted'in nənəsi. Bax, həmişə biz ikinci, yəni yiyəlikdən sonra, apostrof S-dən, yiyəlik əvəzliyindən sonraya baxmalıyıq. Çünki mübtədam Ted deyil, Ted'in nənəsidir. Qadın cinsi she olacaqdır. Və burada da rabbit, dovşan, heyvan təkdə, it olacaqdır B variantı. Obyekti. Oldu mu? Çünki niyə? Oradakı it obyektdir. Saxlamaq feilindən sonra gəlibdir. Ted'in nənəsi şəxs əvəzliyi ver görüm. Vali. She, o qadın cinsi. İkinci tərəfdə də dovşan gəlibdir. Dovşan təkdədir, it olacaq. Əgər dovşanlar desəydi, dem olardı. Növbəti testə baxıram. Bax, cümlədə ilə baxan kimi nə gördüm? O və deyə gördüm. O və deyə. Uzağı bildirən. İşarə əvəzliyi. Bəli, ya C olacaqdır, ya D olacaq. İndi nəyə baxıram? Sonra nəyə baxacam? People-a baxacam. Cəmdədir. Cəmlərlə işlənən D variantı. Bəli. Aha. Bir də ay müəllim, heç E variantına baxmadıq Seymə. Diqqətli olursunuz D artiklı ilə. Bəli, mütləq D artiklı ilə işlənəcəkdir. Onda D artiklı ifadələrdə əzbərləmişik. İndi növbəti çox asandır. Deyin görək onun qayıdış əvəzliyini. Nə müəllim? Bax, they could finish the work. O cümlənin qayıdışı nə olacaq? Bəli, themselves olacaq. Çünki mənim mübtədam deyil. Bəli. İndi növbəti testdə əvəzlik verin görüm. My cousins. My cousins. Aha, my cousins. Olandı ona görə. Niyə? Hardan bildin? Hardan bildin ki? Hardan bildin? Cousins cəmdədir. Özdə cousins sözü həm kişiyə, həm qadına işlətmək olur. Cousins. Amma burada görsən ki, axırında S var, cəmdədir. Hə, cəmdir. Deməli, she gedir, E gedir, C gedir. A ilə D variantı qalır. Cümlə obyekt əvəzliklə başlamaz. Qalır cavabım A variantı. It deyəndə orada swimming, üzmək də cansızdır, təkdədir. Itlə əvəz eləyəcəm. İndi 8-də nöqtələrdən sonra nə gəlib? Children, uşaq. Necə isimdir? Necə isimdir? Cəm isim. İndi özündən sonra tək istəyənləri çıx. Bəli, each, every qaldı, both, all. Bəli. Both hər ikisi deməkdir, all hamısı deməkdir. İndi gəlirəm 9-a. Poems nədir? Poems şeirlər. 5-ci sinifdə əzbərlədik. Poems şeirlər.
İsimdir. Bəli, özündən sonra isim gəlib. Özündən sonra isim gəlib. 3 olacaqdır. 3 olmayan variantlarımı çıxıram. Sonra özündən sonra niyə çaşdın ki? Who-dan sonra isim gələr. Who nə deməkdir? Kim? Kim şeirlər ola bilər? Kim? Dedin də kimin dedin? 3'ü demişsən. Which. Bəli, which 2-3 hansı şeirlər? Kim şeirlər? Kimə şeirlər deyə bilmirsən. Hansı şeirlər? Kimin şeirləri? 2-3 B variantı. Aha. Nöqtələrdən sonra nə gəlibdir? Textbook. Bəli, book gəlibdir. Book nədir? Bu kitab. İsimdir. İsim. İndi özündən sonra isim istəyən gəldik verəsən. A gedir, yours isimsizdir. C gedir, mine isimsizdir. İndi ikinci tərəfə gəlirəm. Mine, my, our. Görsən nöqtədən sonra isim yoxdur. Orada bəzən uşaqlar homa baxır, çaşır. Homa baxa bilmirəm. Çünki söz önü var. Sözün önünü kəsibdir. Bax orada. Mən nöqtədən sonraya Onda B baxa olur, bilmirəm. deməli. Bəli, onda B olur. İsimsiz olacaq. My özündən sonra isim istəyir. Our isim istəyir. Birinci tərəfdə də isim gəldiyinə görə yours isim istəmir. Mine isim istəmir. Qalır B variantı. İndi 11 asandır. 11'de policeman var. Ona göre Axı hour'dan sonra isim gəlməlidir 7. Aha. 11'də qayıdış bir. Myself verəcəksən. Niyə polismənə baxırsan? Sən mübtədən aid axı. Mən çağırmışam. Polismən çağırmayıb. Ay, Onda mən yox. çağırmışam. Yox. Myself. Myself dedin değil mi? Hə, amma birinci polismənə baxdım da. Dedim polismən gəl. Testə başlayanda dedim polismən gəl. Aha, indi 12'də. Xəbərim nədir? 12'de haberim geçeyim. Cəm xəbər, çip sifətdir. Bəli, B, D, E xəbərini iz istəyir. A qalır, C qalır. İkinci tərəfdə də görsən pair of jeans. Ofla birləşmə var. Ofdan əvvələ baxacam. Pair nədir? Pair nədədir? Təkdədir. İndi ikinci tərəfi tək olan hansıdır? Bəli, A variantı. İndi bax, nöqtələr cümlənin ortasında gəlibdir. Deməli, mən nöqtələrdən əvvələ baxacam. Ruler xətkeş. Xətkeş nədir? Cansız. Cansızlara nə deyərəm? Cansızları which. Bəli, which that. Which'de var ya. Aha, əgər əvəzlik olsaydı boşluq. Burada xəbər gəlibdir deyə boşluq verə bilmirəm. Of, 14'te of'tu. Ona göre which veririk. Bəli, of gəlibdir. Which veririk A variantı. Belə bir test ola bilər ki, variantlardan which-ən boşluq olsun, amma əvəzlik də gəlsin də. Onda which-i seçərəm, yoxsa boşluq? Qapalı testdə. Bəli. Yo, qapalı ilə verməsə axı səhv olar testin. Açıqlarda, seçmələrdə verəcəkdir. Hə, rəqəmlilərdə olmalıdır. Rəqəmlilərdə onun ikisini də götürəcəksən. Sonra 15'in refleksivini tapın görək. Floor. Burada. 15'də. Yo. 15'də nə olacaqdı? B variantı. Bəli, V-dir. V-nin qayıdışı A sevgisi olacaqdı. Sən hara baxdın bəs? Aha, indi 16'da. Nöqtələrdən əvvəl mouse gəlibdir. Mouse nədir? Mouse nədir? Siçana nə deyəcəm? Which ya da Z deyəcəm. Aha, cansızlar, heyvanlar birdir də. 17'də nöqtələrdən sonra cəm isim gəlibdir. Və o və deyə deyir, uzağı deyir. Cəm isim, uzaq. Cəm isim, uzaq. Bəli, B variantı. İndi bunu asan şəkildə deyək də. O qısın cəmdədir. A gedir, D gedir. D-dən sonra şəxs əvəzliyi adlıqdan sonra xəbər gəlməlidir. Amma burada isim gəlib, getdi və o və D-yə uzağı bildirdiyinə görə dos olacaqdır. 18. Dedim də, Z-dən sonra Z şəxs əvəzliyi adlıq halda. Özündən sonra xəbər istəyir. İsim istəmir axı. Bu yəli əvəzliyi deyil. Mən 18'in myself-də. Və hamınız orada çaşırsınız. Yəli əvəzliyindən sonraki sözə baxıram. May asılıdır axı. O sərbəst deyil ki, mən ona hələ qayıdışda verim. O yanındakı ismə baxır. Friend. Friend də nədir? Dost. Qadın da ola bilər. Kişi Kişi də ola bilər. İndi bax gör hansı var?
Axı ismim cəmdə deyil. Cəm olsun. Yourself olur da. Yourself, yourself. Dedi axı, dostum kişi də ola bilər, qadın da ola bilər. Kişidirsə himself, qadındırsa herself verirəm. B variantı. Bəli, testin səhv olmasın deyə herself-i verməyib də. Amma açıq tipli testdə olsa, himself də götürməlisən, herself də. Çünki dostun. Əgər friends olsaydı, siz deyəndi, mübtədam cəm olsaydı, themselves götürərdim. Axı mənim mübtədam bir nəfərdir, dostdur, frienddir. Friend də qız da ola bilər, oğlan da ola bilər. Ona görə də görsən birini veribdir. İndi 19-da nöqtələrdən əvvələ baxıram, sonraya baxıram. Mən nədir? Canlı. Canlıya nə deyərəm? Who. Aysa o. Who dediyim yerə nə deyə bilərəm? Zət. 2, 4. D variantı. Who'dan sonra isim gəlməlidir. Görsən burada iz xəbər gəlibdir. Who'dan sonra əvəzlik gəlməlidir. Çıxdım. İsim üstə gəldə what olmaz. 20-də. Aha, nə gördüm burada? 20'de herself orada. Niyə? Sarı. Sarı. Sara Kız C variantı. Xitabdır. Sara vergül. Sara vergül. Xitabdır. Tək xitabda yourself olacaqdır. Cəm xitabda yourselves. İndi baxıram 21-dən. Nöqtələrdən sonra toy, oyuncaq gəlibdir. Get pəncərəni aç. Nöqtələrdən sonra tək isim gəlib. Nöqtələrdən sonra tək isim gəlib. Təklə işlənənlər hansılardır? Aşağıdakı. Zətsizdir. Zətsiz tamam. Aha, nöqtələrdən sonra toy, oyuncaq gəlib. Mən Təkdədir. Bəli. Allaha çox şükür, Valih aramıza qatıldı. Yuxunda tapmısan. Yatıb yuxusunu alan kimi. Gözlem akısı var. Aha, 22-də nöqtələrdən sonra women gəlib, nöqtələrdən sonra car gəlibdir, isim. Woman qadın deməkdir, karmaşın. Aha, nöqtələrdən sonra. Kimin? Maşallah. Maşın hardan canlı? Olur. Maşın hardan canlı olur? Whom olur da Ay vətəndaşlar, nöqtədən sonra isim gəlibdir. Whose. Whose, bəli. Bununla husu qarıştıramıyorum. Bir tapamadım da bunları. Qarışdırma da, gəl qarışdırmağın üçün. Qarışdırmaman üçün köməklik eləyək. Deməli, nöqtələr cümlənin ortasında gəlibdirsə və bu kimsə yeyib, bəli. Humdan əvvəldə canlı gəlməlidir. Humdan əvvəl canlı gəlməlidir və humdan sonra əvəzlik gəlməlidir. Bunun da mənası kimə kimi. Amma who'sun işi ən rahatıdır. Who'dan sonra mütləq isim gəlməlidir. Artıq who's baxmır ki, özümdən əvvəl canlı gəlib, cansız gəlib. Deyir ki, who's məndən sonra isim gəlsin. Amma whom deyir, əvvəlimdə canlı gəlsin. Sonramda əvəzlik gəlsin. Bunun işi lap çoxdur. Amma who'sun işi rahatdır. Özündən sonra bir dənə isim istəyir. Baxırsan ki, nöqtələrdən sonra karmaşın gəlib isimdir. Who's verəcəksə ne variantı? İsim əşyanın adı. Maşın, kar, nə? Aha, nöqtələrdən əvvəl picture gəlibdir. Picture nə deməkdir? Xeyr. Picture şəkil necə isimdir? Cansız. Tək və cansız. Cansıza nə deyə bilərəm? Cansız. Which deyəcəm. Əgər which olmasaydı, zət deyə bilərdim. Aysə o. Bəli, boşluq da olardı. Çünki nöqtələrdən sonra she gəlib, şəxs əvəzliyi gəlib. Lady nədir? Nədir? Lady qadın, xanım. Aha, lady canlıdır. Nöqtədən sonra da xəbər gəlibdir. Canlı xəbər gələndə 2-3 olur da. 2 axı yenə who's deyirsiniz. Who'dan sonra isim gəlməlidir axı. 1-3, 4 də olmaz, which cansızdır. Qalır 1-3. Aha, indi bax görün Valih 25-ə. Nöqtələrdən əvvəl mən gəlib, nöqtələrdən sonra hobby gəlib. Hobby nə deməkdir? Hobby mənim Elə hobbidir də, isimdir. Özündən sonra isim gəlibdir. Özündən sonra isim gəlib. Uz olacaq, A variantı. Özündən sonra isim, hobby nə? Görsən isim gəlib, huz olacaqdır. İndi nöqtələrdən əvvəl 26-da. Elcan, bag nədir? Bag çanta. Çanta necə isimdir? Cansız.
Cansız isimlərə nə deyəcəm? Switch. Ay, boş. sağ ol. What and which. Boşluq. Boşluq. Vot deyə Üç, bilmərəm. dörd. İsrarlı şəkildə D vot variantı. deyirsən. Canlı da olsa, cansız da olsa, üstə gəl vot olmaz. İsim üstə gəl vot olmur 3 çünki. 4. Who's-dan sonra da isim gəlməli idi. 3-4 D variantı. 27-də diqqətli olun. 27-də diqqətli olun. Deməli, nöqtələrdən əvvəl her children gəlib. Nöqtələrdən Yəni orada əvvəl. hör adam çaşdır, Bəli, amma sonradan bəli, çaldırın deyir. Her children, her children nöqtələrdən yəlikdən sonra isim gəl. Yəlik haldır, yəlik əvəzlidir. Bu sonuna Onlardan görə sonra deyil. isim. Themselves. İndi 28-ə baxın. Mən deyim onda. Denə görə. Demə. Carlos'dan sonra vergül işarəsi Carlos? gəl. Carlos'dan sonra Robert vergül Carlos. işarəsi gəlibdir. Robert Carlos. Carlos bir nəfərdir. Sadəcə onun Carlos adam adı olsun, S ilə bitibdir. Bəli. Bəli, yourself tək kitabdır. 30-da nə olacaq? Bu var. Sonra. Niyə bu olsun? Ay balam, studentsin axırında S var cəmdədir. Necə istəyərdim məsələn. Nöqtələrdən əvvəl everything gəlib. Everything hər şey deməkdir. Cansız. Cansızlara nə deyərəm? Bəli, which yoxdursa zət. Boşluq verə bilmirəm çünki nöqtələrdən sonra xəbər gəlib. Opinion nədir mən? Düşüncə, fikir. In my opinion, mənim Bəli, fikrimdə. mənim fikrimcə ay sağ ol, nümunə də çəkin. Nöqtələrdən sonra isim gəlibdir. Bəli, bu uşaq yatmasa oxuya bilir, yatır amma. Yuxuya güc gələ bilmir. Çünki o koaladır. Koala zəhərli meyvələri yemək. Sən koalasan. Paralel həyatda koaladır var. Nöqtələrdən sonra isim gəlibdir, düz deyirsən. Birinci tərəfdə isim gəlibdir. Birinci tərəfdə isim gəlib. B variantında yours isim istəmir, qalanları saxladım. İkinci tərəfdə baxıram cümlə bitibdir, isim yoxdur. İkinci tərəfdə isimsiz olmalıdır. C variantında your isim istəyir. E variantında their isim istəyir. D variantında my isim istəyir. Qalır cavabım A variantı. İndi 33-ə gəldim. 33-də 1 olar da müəllim. Bir dəqiqə. Bəli, 1 olar. Çünki 2 bacı deyir. Cəmdədir. Boz. Və deməli, leave xəbərdə cəmdədir, düzdür. Ay, İkilikdən müəllim, 3 də danışan, ola bilər, da müəllim. bəli, ikilikdən danışan əvəzliklərimiz both, neither, bir də either olacaqdır. 1 ilə 3, o da olur A variantı. Məsələn, 2 səhvdir, çünki için xəbər təkdə olmalı idi, leaves olmalı idi, Zəhra. 4 səhvdir, no-dan sonra off gəlməz, qalır 1 ilə 3. Yəni bu qayda ilə də gedə bilərsiniz. Ya da sadəcə deyə bilərsiniz ki, cümlədə ikilikdən danışır, 2 isim verib, ikilikdən danışan əvəzliklər 1 ilə 3-dədir. Aydın oldu mu? İndi gəlirəm 34-də. Bir baxın görək 34-də nə deyəcəksiniz? Deməli cümlə inkar var. Hə. İnkar var. Bir cümlədə 2 inkar gəlməz. A gedir, C gedir. İnkar üstə gəl, sam gəlməz. Və nöqtələrdən sonra, elə bil heç bugün ad günü deyil. Nöqtələrdən sonra about söz önü gəlibdir. Enidən sonra isim gəlməlidir. Qalır cavabım B variantı. Aha. Rusiya yayındadır, orası pis. 35-ə, o yaxşı olub bax, bizim bəxtimiz gətirdi. 35-dən, yoxsa bir həftə əvvəl, bir həftə sonra ad günü üçün hazırlıqlar görüb hazırlığa gəlməzdin. Aha, nöqtələrdən sonra off gəlib. Özündən sonra off işləməyən hansıdır? Borc, iç, İç. naizə, ancaq. Gör nələr danışılır. Off gəlməyən deyirəm. Al. Every, dördlərim getdi. A gedir, B gedir, E gedir. Evri, iç. Cümləmin xəbərinə baxıram. Ay, nə gecə, buranı rəhləyəcəm. Bəli, Cəm. İçin xəbəri həmişə təkdədir. 2-im getdi, qaldı cavabım D variantı. Oldu mu? Əvəzlik də belə.